Həkəri çayı üzərində salınmış çox gözəl bir göl. Bu gölün təxmini uzunluğu 2 kilometrdən biraz artıqdır. Eni də ki, müxtəlif yerlərdə dəyişir. 500-600 metr enliliyi olar. Laçın rayonu Güləbir kəndi yaxınlığında, Güləbir kəndinin yuxarı hissəsində Laçına tərəf belə böyük bir bənd salınıb. Bəndin yaxınlığında gölün dərinliyi təxmini 18-20 metrdir. Getdikcə tədricən yamac olduğu üçün biraz azala bilər. Bax, mən durduğum yerdə rahat hardasa bir 8-10 metr var buranın dərinliyi azı. Çox gözəl. Yağış yağmağına baxmayaraq bu dəqiqələrdə şəffaf suyu var. Qəşəngdə dalğalanır. Laçın rayonunun Güləbir kəndi yaxınlığında Bakı, Zəngilan, Laçın yolunun üstündə yerləşir. Da belə hündür qəşəng dağlardır. Tay bərabəri olmayan, inşallah bu göldə ətrafında istirahət mərkəzləri olar. Xalqımız, millətimiz gəlib göldə kimi istirahət edər.